Salam aleykum. Nətərsən ürəyim? İşlər nətərdir? Gedirik bu günləri. Gedirik. Hara gedirik? Nərman müəllimin yanına. Ney eləməyə? Filozof eləməyə. Nəyi? Lofka. Oo. Odur da deyirsən. Hə, qəşəng. Hə, heç sonda mən başlayım da videoya. Başla. Bu dəfə bilirsiniz hara gedirəm? Təbii ki bilmirsiniz. Amma biletləri aviasales.az-dan almışam. Aviasales az. Bilet satmır. Ən ucuz bileti tapır. Cak sağa dalım. Gəl görək. Salam millət, deməli bu günləri artıq yeni videomuza başlaya bilərik. Mazda ilə bildiyimiz kimi son prosesləri elədik. Universal Garajda nə edə bilirdiksə, yəni pravodkanı dəyişdiyinəm, içini söktük, təzdən yığdıq, bəzi şeyləri restorasiya elədik, motorxananı rəhlədik falan filan. Gəldik məsələnin ürək hissəsinə, yəni döyənən hissəsinə. Onun üçün də Firuzun yanındayıq. Bildiyiniz kimi Mazda'nın 4 Porsche'nin 3'ü yanmışdı. Ona göre de biz təzə Porsche'nlər, təzə Colçalar sipariş elədik, gəldi. Firuz, mənim açdım motorudda yəqin. Hə. İndi sizə bloku da göstərəcəm. Bloku götürüb bu günlər gedəcəyik blok ustasının yanına və orada artıq yeni Porsche'nlərə uyğun blok yonulacaq. Blok da hal-hazırda bax bu vəziyyətdədir. Yağ içində olmalıdır normal olaraq. Bunlar təmizlənəcək, olunacaq hamısı, hər biri. Burada da Porsche'nin girişlerimizde gördüğünüz gibi bunları yonulacak. Haradasa standarttan bir 0,50'dir ne kadar da o kadar biraz büyük Porsche'nlar almışıq ki litraj bidamızı yuxarı olsun. Hem de ki bir dəfəlik remontun desek bir Porsche almışıq ki onu da maşına yerleştirəcəyik. Daha doğrusu motorun içinə. Belə gözləyirəm indi. Orxan da buradadır. Black Mamba. Black Mamba ya özdə. Bloku atırıq bura. Salamatdır da amma val. Val salamatdır. Bir dənə parlofkasını elətdirək, yoxlatdırək. Yan tərəfdə blokları görə bilərsiniz. Artıq blok hazır. Val bilmirəm vəziyyət nə yerdədir. Firuz baxandan sonra deyəcək. Yonmaq lazımdır yoxsa yox, amma çox güman ki yonmayacaq. Artıq bilmirəm neçənci gündür. Amma işlər gedir, dayanmırıq. Yadımızda isə bloku yondurduq, hazır elədik və gətirdi yerə Hikməti yanına. Hikmət nə edir bloka? Dadadadam. Hikmət gördüyünüz kimi bloku rənglədi. Qırmızı rəngdə istəyirdi olsun. Qırmızı rəngdə rənglədik. Yonluş bloku da sizə göstərim. Bu formadadır. İndi amma elə bilirsiniz ki hər şey əla gedir. Maşın yığmaq o qədər də asan bir şey olmadığına görə biz proyektə başlayanda problemlərin bir hissəsini bilirdik və təbii ki maşın yığırsansa sənin problemlərin arta biləcək. Yəni gözləmədən çoxlu problemlər çıxa bilər. Yəni motor o qədər problem çıxartdı bizə və qaldı qutarana yaxın bir dənə də bizə problem çıxartdı ki day bununla da ölmə söz, day sizə sözüm yoxdur. Nədir problem? Problem valla bağlıdır. Gördüyünüz kimi bilmirəm görəcəksiniz, görməyəcəksiniz. Mümkün qədər çəkməyə çalışacağım. Gördüyünüz kimi valın üstündə bəzi hissələrdə daha çoxdur. Bəzi hissələrdə biraz az olsa da. Hə, foxla. Hə. Gördüyünüz kimi valın üstündə çoxlu dərin cızıqlar var. Bu da o deməkdir ki, bu val bizə yaramır. Yəni, normal halda acı BMW-nin valını tapmaq çətin olan bir dövrdə Mazda'nın valını haradan tapacağıq deyə düşünərkən axtarışlara başladıq. Tapdıq, Amerikadan tapdıq val. Və təbii ki 10-12 kilotda valı onda nəzərinizə çatdırım. Ağır bir şeydir. Amma məcbur başqa variantımız yoxdur. Valı aldıq. Val yoldadır. Gəlir, Amerikadan gəlir. Və sonra Firuz mənə bir dənə sürpriz elədi. Dedi ki, "Murad, əgər biz val dəyişiriksə, onda yağ nasosunu da dəyişməliyik və təzəsini almalıyıq." Yağ nasosunu niyə dəyişirik? Yəni məcbur deyil val dəyişirsə yağ nasosu dəyişsin. Sadəcə valda olan problemlərdən yağ nasosunun üstündə də var idi. Bəzi cızıqlar, yeyintilər falan var idi yağ nasosunda. Bizə dedi, bu qədər əziyyət çəkirik, bu qədər xərc qoyuruq mühərikə, bir dəfəlik ideal iş olsun. Hə, ona görə də neynədik? Təbii ki, orijinal təzə yağ nasosunda aldıq, o da yoldadır, gəlir. Çox güman, haradasa 20 günə, 25 günə gələr çıxar deyə düşünürük. Sonra artıq biz mühərikə yığacaq. Bəlkə də demədim, məncə demədim, yadımdan çıxdı, onu da göstərim. Belə də bir palkumuz var. Pauk da gəldi, Sochi'dan gəldi, çıxdı. Fujitsubo 4-1 belə bir Pauk'dur.
yaxşı qiymət aldıq. Təzəsi 1200 dollardır, səhv eləmirəmsə. Belə biz ucuz aldıq təbii ki. 1200 dollar palka verə biləcək vəziyyətdə deyilik. Amma əsas o da aldıq və salamatdır. Bundan istifadə eləyəcəyik. Məhərik yığlandı bu palkla qoyacaq üstünə. Artıq bilmirəm neçənci gündür, neçənci əsrdir, nədir? Mazda proyektinə davam edirik. Çoxdan da gözlədiyimiz detallar gəldi. Daha doğrusu gəlirdi, amma mən bir çoxsunu çəkmirdim. Hamısını yığırdım bir qırağa ki, axırda bir video formasında çəkərəm. Ona görə də bu günləri demək olar ki, Mazdanın motoru üçün lazımlı olan belə ancaq bıx saxlamış kimi görünürəm gözlə belə olsun. Lazımi zapçaslarının, ehtiyacçələrinin hamısı demək olar ki, gəldi, 99% gəldi. İndi gedirəm Muğraza, oradan götürüm öz üveş müştərimi. Sonra gedək qaraja, sizlə də tanış edeyim ki, nələr almışıq, neynəmişik. Daha artıq bir yerdən başlayaq ki, biz motor yığaq ataq üstünə, görək başımıza nə gəlir. Gəldi, çıxdıq universal qaraja, yəni standart da, yəni hara fırlansaq yenə gəlib çıxırıq bura. Arxamızda var, belə bir dənə maraqlı stol var, yerdə belə bir şey var. Onların hamısını indi sizə izah eləyəcəyik və bayaq dediyim kimi əsas zapçaslar var idi ki, hansı ki motoru yığmağa qoymurdu bizi. Onlar da gəldi çıxdı, Hikmət usta da gəldi çıxdı. Gəl, gəl Hikmət, gəl görək nə edirik. Salam olsun. Deyəsən, yüngül var maskanda tərs taxmış, ha? Eybi yox, mən də taxım. Hə. Nələr var, nələr? Nələr var, nələr, Hikmət? İrlərdən başlayaq da. Bəlkə bir dənə maşına dəyək. Dəyək. Tamamlayaq da, bu stola bu boş yerlər var. Satmayan şeylər var. Hə, gəl bir dənə görək. Satmayan şey çox deyək. Hikmət, sürpriz almışam, Kinder sürpriz də bildiyin. Val? Val almışam, prosta... Bilinmir də, nə? Bilmirəm də hansı vəziyyətdir. Çünki elə tip adamdan almışam. Dedim, varundur, dedi, var. Dedim, şəkliniz adına, dedi, yaxşıdır. Şurada yəni artıq i̇nandım sual verir. Mən də inandım. Hə. Onu götür, o üst qırışqadı. Üst qırışqanın praklatkası. Praklatkası. Bu dəfə deyəsin dəyişmişdir. Hə, hər şey. O bildin nədir? O valdı, orada da bir-iki dənə veşlər var. Bunu da ver mənə. Bu qalır da, hə? Hə, o qalır. Mən götürə bilirəm ki. Ağır söhbətdir bu. Heç olmasa nəsə göndərib ağır nəsə. Hə, hə. Bəlkə də kubik bu. Hikmət, inşallah yaxşı çıxar. İnşallah kubik çıxmaz. Gəl, gəl. Nəyəcə, deyəcəkdim ki, bu bunu çıxar da... Xırdalardan istəyəm başlayın, açmırsan? Ya, açmıram da, hələ stoğa güzəyək, stoğa çalsam. Aha. Akurat. Deməli, millət, bütün zapçasları da Muvrazdan gətirmişik. Muvraz sağ olsun. Yəni, kiminsə xoşuna gəlməyə bilər, kiminsə xoşuna elə bilər, mən şəxsən yoxladım. Nə də bir problem olsa da özlərinin broker xidməti var. Yəni, heç bir narahatçılıq olmur, özləri həll eləyirlər sizin üçün bütün problemlər və rahatlıqla malınız gəlir. Və arxada və arxada gördüyünüz bütün zapçaslar hamısı Muvrazla gəlib. Buradan da sağ olun deyirəm ki, yəni rahatlıqla bütün mallar gəldi, çıxdı. Başlayaq Hikmət. Valdan başlayaq deyirəm. Ya, val axırda. Ayda. O sürprizdir. Yaxşı, yaxşı. O zaman gəlir, ona gəlir. Bir dənə də tez bazar gedir, çox adam bilir. Qardaş, Porsche-nin şatındır, üst qırışqanın praklatkasıdır, Rasvilvan Salnikidir. Sonra qalıqqanın praklatkasıdır, bu da güzlənirilmiş var. Bəli, dəmir olan, üç qat olan. Bu da Universal Qaracın nömrəsidir. Bu da isti kollektorun, yoxsa bu girişdir. Hə, soya kollektorun praklatkasıdır. Bu isə, deməli, Firuz daha yaxşı bilər, Aypara'dır, Valın, belə deyəti, zamoku. Aha. Onunla qoyduq bura. İsti kollektorun praklatkası, bu da Pauk'dan sonra olan praklatkadır. Bunu da düzəldəcəyik. Hə, bunda hələ biraz kastım işlərimiz var. Aha. Sonra? Sonra, klapan sanitləri, mahlə iləndi. Yəni, düşünürəm ki, bundan üstünü yoxdur. Sonra, Eldar, bu... Eldar deyəndə ki, mən qırmışdım da, heç vaxt. Eldar qoymuşdu, sən qırmışdın. Hə, bunda yenisi, zaten işığımız gəldi, ledlə.
LED ile olanı bence yaxşı olacak. İdeal, ya, o tarafı yoxdur. Hə, yani çok adamların arasında olup alabilmediği F-30'ların yaralı yeri, sanat alanının esasında yaralı yeri yağ masası. Təzə, yeni, OEM. Hə, OEM. Yani bundan o tarafı yoxdur bence. Yani ne kadar bunun kıymeti? Bunu mən 130 dollara tapdım deyim də. Mən ucuz tapdım. Maraqlanırlar. Yəni sevimli işi belə şeylər təzə tapılır da. Yəni tapılır deyəndə ki, qardaşın tapıb. Tapırsan da, sən tapırsan. tapırsan. Sonra zavod farsunkalardır 4 ədəd. Bunlar da işlənmiş deyəsən almısan. Onlar işlənmişdir. Xoşumuza gəlməsə dəyişəcəyik. Bunlarsa klad işlərdir. Hı-hı. Bu qaradır, bu yəqin ki, kesən verişdə görüblər. Bəli, bəli. Bunlardan biraz tez keçək. Obisini də göstərək. Bu da ofisi klad işdir. Dəqiq bilməm, şatunlu hansıdır, karbonlar hansıdır. Firuz daha yaxşı bilər. Firuz biləcək birazdan. Firuz bilməlidir buna. Fujitsubo. Fujitsubo kollektordur. Pauk dediyimiz. Bəli, Pauk dediyimiz. Sırf da performans üçündür. Bəli. Haradasa 5-10 at gücü. Verə bilər. Plus verər verməz. Səsdə də qəşəng effekt olmalıdır. Deyə düşünürük. Yəni, bəlkə də bu aldığın şeylərindən bəyəndiyim budur. Like verdin dəsən. Çox keyfiyyətlidir. Öpürəm. Hə, bunu bura hələli yerləşdirək. Davay, sonra. Burada isə mənim tərəfindən rənglənmiş bloku görürsünüz. Bazardım qədər rəngləmişəm. İçi də yonulub. Yonulub, o porsiyonlərə uyğun. Yeni porsiyonlərə uyğun. Yəni ki, orada sotka söhbəti ola bilməz. Sonra indi Diyan, yerdəkin izah eləyək bir də. Hə, bu bizim köhnə valdır. İndi aha, anlayışı olanlar bilərlər. Valda belə cızıqlar olmamalıdır. Bu görürsünüz, bu hardasa salamatdır, bu isə artıq yəni, ömrün başa vurub. Ömrün başa vurub. Biz bunu yondurub remont kladiş qoya bilərdik, amma istəmədik. Ona görə də val aldıq. Ona görə val aldıq. Prosta bilmirik nə aldıq. Aldığımız val bilmirik. Bundan yaxşıdır, nədir, pisdir, nədir bilmirik. Bunlar da indi bilmirik, indi görək nədir də. Bunlar indi gəlib bunlar. Bu boyda karofkaların içində. Sən ömür boyu karofkalara ilişirsən də Hikmət. Ha da bu boyda sən də. Bana aks kağıdı. Hikmət Litvadan gəlib o. Bildim ya bura. Nədir axı bu? Sən zaman nədir bu? Bu Carter'in prokladkasıdır. Kirən ayı para olur bir şey. Carter'in prokladkası budur. Bu boyda. Hə. Ancaq kənarlar tutur. Yəqin bozda oturan yeridir bu nəsə. Hə da. Yəqin ki də orijinalı bura, başqa söhbət olmur. Sonra bundan da keçək, yəqin ki içində nə yox. Burada nə var? Yəni bunun üstünə yəqin şirin zət qoyub göndərilir. Ayrı-ayrı yerlərdən gəlib. Bu Amerikadan gəlib. Okean otayından. Hə, Okean otay. Mən kolkonu bir də kəsirəm. Bax, özün harasa nəsə göndərsən, heç karopkaya qoymarsan, klyok nazarına. Boşdur bura. Atıblar bizə. Bu nə sonikidir? Bu qabaq salinik olmalıdır. Motorun qabaq saliniki. Motorun qabaq saliniki. Hə, ola bilər prinsipcə. Hə, o olmalıdır, səhv eləmirəm. Original. 100% OEM made in Japan. Bu yaxşı göndərilər. Şəhər rəng partladı. Bunları bilirəm, təzə almışam. Bilirəm bunlar nədir. O gedə bilmirəm nə göndərib. Problem odur. Çox özünə güvənib göndərir. Allah haqqı. İçindən maraqlı şeylər çıxa bilər ha. Keçən dəfə göndərmişdim maraqlı şeylər. Hə. Şirinlik eləyir Hikmət. Mal pis ol. Aa! Yaşın. Aa, riksi etdi özdə Hikmət. Hə, qismətə var sən. Qəşəng. Yəni inanırsan axtarırdım daha bundan ki. Gəlsən. Qismətə var. Düzü sən biraz yolda udar görüb amma EBS oldu sıx salamatdı. Qapartmadan da onunla. Qapartmıram. Bax bunu da verərik pisalar rəhliyər. Salon rənginə bax sən. Qəşəng, qəşəng. Ya sağ olsun buna qədər. Cek like verdi. İndi Ceki öpürəm. Ceki öpürüyü, prosa val pis gəlsə. Bundan şirin. Şuna burada da nəsə gördüm hemen. Brulok. Brulok. Bunu verirəm sənə. Öpürəm sənə. Çünki bir dənə varımdı ki məndə bundan. Qəşəng. Bir dənə də sənə. Öpürəm. Hikmət yenə də var, yenəsə. Na, nakliyaka göndərib. Hə, sağ ol. Da bəsdir. Bu qədər şirinlik. Mən qaldıram. Tamam. Bəliyi ver bunu təmiz. Bəliyi ver, görək. Bələdiyi şeyə. Bu qədər salamat var, gəl bundan cızırsan da. Ay, rəyimiz partladı, rəyimiz. Ama şuan belə bələmdir. Rəyimiz çəkildi, Hikmət. Nə görsən? Yaxşı görürəm, burası.
Doğrudan. Cızıq var Hikmət. Görmək istəmirəm Hikmət varsa da. Yüngül var evdə. Doğrudan. Valla. Ha, yaxşıdır. Soruşa bilərsiniz də bu niyədir? Niyə edirsən də bu? Elində ya. Ayağımızı vanlıyor. Elində vanlıyor. Ha, buxar var Hikmət. Ha, buğlanır. Buğlana buğlana gəlir. Baba Mehdəsi var orada Mehdə. Mehdə pasat gedir. Bu Hikmət niyə edir? Bu elə ki yumşalsın. Aha. Sarıya bilək. Belə sarıyanmırıq? Yox, belə sarıyanmırıq. Sarıyırıq, prosto olmur da. O da biz sarıyıq. Belə bir şey mi? Hikmət, ilan balığı tutdum sən elə. Deməli, gecənin bir yarısı qarajdayıq. Hikmət. Karteri rəngləmək istəyirik. Karter buradadır. Göstərim sizə. Bax, belə bir şey. Mazdan karterdir. Qumlamaya verdik. Burada da VIN kod qırılıb ki. Qumlamaya verdik. İndi Hikmət onu rəngləyəcək. O yadınızdadırsa temperatura dözən kraska almışdıq. Bax həmin kraska ilə. Sonra videon, yəni bir neçə dəqiqə əvvəl gördüyünüz kimi termolentanı biz atdıq isti suyun içinə. Heç mən bilmirdim. Bu nəsə istanmalı ki, rahat doluya bilək. Termolentanı indi bu pauka Hikmət dolayacaq, amma ən birinci karteri kraskalayacaq. Yəni belə. Bunları da eləyək, aradan çıxsın. Mazdan bəzi detalları Şəhriyarın yanına getmişdi yenə kraska üçün. Onlar da hazır, onu da sizə göstərim. Hoppa! Bəli, gördüyünüz bu Mazdanın giriş kollektorudur. Dümağ rəngdə rənglənib. Şəhriyar sağ olsun. İnstagramında burada da yerləşdirəcəm. Siz də istəsəz müraciət eləyə bilərsiniz. Amma tək onunla iş bitmir. Üst kırışqanı da təzdən biz rənglətdirdik. Onu da sizə göstərim. Hal-hazırda kriokun içindədir. Bu Mazda sözlər falan ağ rəngdə, özü də qırmızı rəngdə. İnşallah motorun üstündə olanda daha dəqiq görə biləcəksiniz. Onda da yadınıza salacağam ki, bax, bunu kraska atdırmışdıq. Nəy? Karterim. Varımızdı dəyişəkdir. Gördüyünüz kimi Hikmət hal-hazırda antisilikonla təmizləyir karteri. Hikmət, bunu niyə eləyirik biz? Antisilikon, yəni yağ əleyhinə olan bir şeydir. Əlləri yağlı-yağlı vurublar buna. Onları istəyirik ki, təmizləyək. Abizjilit eləyək. Abizjilit eləyək. Yaxsızlaşdıraq. Yaxsızlaşdıraq əzdə. Tapdın da yəni o Azərbaycanda. Azərbaycandasını tapdın. Çox pis iyi var Hikmət. Ona görə maska takmışam. Qəşəng. Gedək. Getdik. Şeydən o qədər rəng fərqi yoxdur. Hə də, amma sonra təzə olacaq da, mikrofon, təmiz. Hikmət, biraz xamut haqqında bizə məlumat ver. Ha, bu xamut, yəni ucuzlu xamut deyil. Deyən görün, nəyə bu? Do not open, nədir? Nəşə? Həliyə bu vəziyyətdə də, bu vəziyyətdə satın. Dəmirlərə satın. Dəmir xamutdur gördüyünüz kimi. İçində 100 dənədir, 30 santıdır biri. Burası da bunun qiyməti 25 manatdır. Yəni, bu dəmir şeylər. Hə, yəni ki, baxın da, almaq istəyəndə bir-iki dəfə fikirlər. Belə Hikmət 10 dənəsini 10 manata verər. Aha, ədədlə istəyən olsa sataram. Bu nə üçündür Hikmət? Bu, deməli, o qurtaracaqları və ümumi üstündən bağlanacaq ki, açılma olmasın. Hə, həm də səliqəli görsün də, yəni yanmış məftillə də biz bunu bağlaya bilirik. Hə, bəzi adamlar görsən yanmış məftillə ya başqa plazma zacimlə bağlayırlar, düzgün deyil, ən salamatı budur. Ömürlük. Ömürlük. Qoydun, getdik. Qoydun, gedik. İndi siz bu palku sonda başqa vidda görəcəksiniz. Hikmət aş qazanı gətirir. Xeyr şəhər qazanı. Nədir deyirdi bu yanı? Canlar deyirdi kimi yanı? Canlar deyirdi yanır. Bu qədər oddan yanmır da bu. Thank you.
Deməli belə millət Karteri hikmətlə rəhlədik. Pavuk'da da elə bil ki hikmət 60% bürdələdi. Prosta lentamız çatmadı. Bir dənə lent almaq lazımdı. Lentanın üstünə 10 metr yazmışdılar. Orada arz 6 aldılar hə səri. Aldılar bizə usta. İndi sizə göstərim. Bax bu bizim karterimizdir. Bu da Pavuk'dur. Hardasa təqribi beynimizdə bir fikir oyansın ki, belə bir şey olacaq da lentalı olanda. Sadəcə bu hissələr falan açıqda qaldı. Belə deyim, içərdən göstərsəm bu açıqda qaldı. Təzədən lent alıb qalan hissələri də bağlamaq lazımdır. Amma belə qəşəng vid olacaq axırda. Bu da Karter, bu da Hikmət. Millət, videomuz bu qədər idi. Videomuzu bəyənməyi, kanalımıza da abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.